Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı hüquqşünas Aslan İsmayılovdur. Aslan bəylə son günlər ölkədə baş verən hadisələrlə, ümumiyyətlə gündəmlə bağlı müzakirələr aparacaq. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Aslan bəy, xoş gəlmişsiniz. Sağ olun. Aslan bəy, ilk sualım belə olacaq. Ümumilikdə ölkədə hadisələr, gündəm çox zəngindir hadisələrlə. Ölkədə nə baş verir? Ölkədə mənim son ikili sosial şəbəkədə mənim Facebook, Instagram səhifələrimi izləyənlər görərlər ki, mən son iki ili gözlədiyim hadisələr baş verir. Mən son iki ili izləyənlər, onlar görməmiş olmazlar ki, mən daimi ölkədə İslahatçılar və köhnə qvardiya var deyə çıxışlarım olur və buna görə də çoxlu sayda tənqid atəşinə tutulmuşam. İndi mənim hələlik arzuladıqlarım baş verir. İslahatçı komandasının qalib gəldiyi artıq bitdi. İslahatçılar qalib gəldi. Bunu belə sevincək deməkdə elə başa düşmüyün ki, mən hesab edirəm ki, İslahatçılar qalib gəldi və ölkədə hər şey mən arzuladığım və ümumiyyətlə əhali arzuladığı kimi olacaqdır. Yəni, tam demokratiya olacaq, hər şey şəffaf olacaq, heç bir məmir özbaşınalığı olmayacaq, azad mətbuat və ilaxır və ilaxır. Mən o fikirdən uzaqım. Yəni, mən reallığı görən adamam. Olacaq ki, birinci tarixə ekskursiya eləyənlər çox gözəl bilərlər ki, belə şey olması mümkün deyil. Amma bunu danışmaq olar əlbəttə ki, mən çox istəyirəm ifadəyə görə, o bir kolxozda briqadir işləməyənlərim bəzən o sosial şəbəkədə, Facebookda mən yazanda məni o tənqid atəşinə tutmaları, bəzən təhqir eləməkləri ki, nə var burada? Hakimiyyəti devirmək lazımdır İlham Əliyev başda olmaqla və onların hamısını tutur içəri basmaq lazımdır, pullarını almaq lazımdır və xalqa paylamaq lazımdır. Bu nağıllarda olur. Real həyatda olmur. Real həyatda hakimiyyət davasından o davanı real aparanlar udurlar. O mitinglərə gedən, nümayişlər gedən, o sıra vətəndaşlar yoxdur, onlar heç o pay düşmür. Pay ancaq onlara düşür, o yuxarıda olanlara, o bölgün aparanlara. Aşağıda olanlar sadəcə istifadə olmur. Mən bunu bir ekskursunu deyim də sizə. Yadınızdadır, yəni siz cavansız bilmirsiniz, amma mənim gözümün önündə olubdur. Azərbaycanda bu hakimiyyət 90-cı il əvvəllərində dəyişiklik olanları, xüsusilə bugün həmin yenə o ənənəvi müxalifət nümayəndələrinin əksəriyyəti deyirdilər ki, biz Ayaz Mütəllibovu devirib, neftə sahib olacaq, neftə sahib olandan sonra bizim yollarımız da qızıldan oldu. Bu olmadı və bundan sonra da olmayacaq. Amma bildiyim bir şey var ki, bu islahat komandası olay reallığı daha yaxşı görür. Ona görə ki, mən əminəm ki, deyəsən keçən dəfə sizdə də demişəm, nə Ramiz Mehdiyev, nə Nəsim, Ramiz Mehdiyevi gördünüz də, üzündən oxuya bilmir. Təsəvvür edirsiniz ki, Instagramdır, nəlum, Facebookdur, Twitterdir, Telegramdır, bunlardan xəbər yoxdur. Xəbəri olmayan adam, onlar özləri üçün bu köhnə qvardiya bir virtual aləm yaratmışdı və onun içində yaşayırdılar. Hamısı. İlham Əliyevin çıxışlarında tez-tez o notlar eşidilirdi ki, yenilik lazımdır, dəyişiklik lazımdır. Və yazılı, deyək, icazəli mitingə verir. Mən bu barədə çoxu dəfələrlə çıxışlarımda demişəm. Ki, mitinglər icazə verilirdi, mitingdə 3-5 min adam olurdu. Ramiz Mehdiyev gətirirdi ki, cənab prezident, 3-5 min adam narazı, bu da hakimiyyət davası döyənlərdir. Yəni, xalq razıdır. Bu yeni islahat komandası, ən azı bu klik edib, Facebooka girib, baxa bilir ki, orada insanlar nə yazır və görürlər onu. Bunlar görəcəklər. İndi nə baş verir? Bu hadisə ölkədə gedən prosesləri diqqətlə izləyənlər üçün bu gün deyilir. Bu hadisə təxminən
Yəni, hakimiyyət daxili parçalanmanın olması xüsusilə, yəni, Mehriban Əliyevanın vice-prezident təyin olunandan sonra açıq bir üzə verməyə başladı özünü. Və bunun ilk işarçısı Mikail Cabbarov təhsil naziri olanda oldu. Və orada ilk dəfə qarşı durma oldu və köhnə komandaya qalib gəldi. Qarşı durma nədən idi? Həmin o təhsil nazirində, yəni bu sistemi bilənlər bilirlər ki, bu pul yığılma prosesi nazirlikdə baş vermir. Bu rayonlarda olan təhsil şöbələrində, idarələrində olur. Və bu müəllimlərin idarə olunması hamısı oradan olur. Heç nəyə lazım olmayan, sadəcə rüşvət yığma mənbəyi olubdur. Mikail Cabbarov gələn kimi, birinci deyim ki, məsələn, mən Mikail Cabbarovı niyə deyirəm? Ona görə ki, Mikail Cabbarovın təyin olunması özü, mən onu hələ Amerikada deyək, oxuyandan tanıyırdım. Yəni, tələbəlikdən Amerikada New York Vəkillər Kolleqiyasını səhv etməyəmsə, özü edir. Və təyyarədə bir yerdə gəlmişik. Elə bir adamın təhsil naziriyinə gətirilməsi, hansı ki, bu Ramiz Mehdiyevin kurasiyasında olan sahədir, bu gözlənilməz idi. Və bu artıq xəbər verirdi ki, prezident bu komandanı dəyişmək istəyir. Mikail Cabbarov gələn kimi, az müddət sonra rayon təhsil şöbələrinin ləğvi barədə əmr verdi. Təxminən indi yanıla bilərəm, bir həftəyə, 10 gündən sonra o əmri Mikail Cabbarova Ramiz Mehdiyev geri oxutdurdu. Yəni, onda göründü ki, bu köhnə komanda elə də, yəni, və deyək, öz kürsülərini vermək istəmirlər. Sonra bu səngidi biraz, bir müddət keçəndən sonra indi səhv edərəm, 5-6 ay bundan qabaq, indi deyəcəm hansıdır. O dalbadal ki, təyin olundu, deyək, Qaçqınlar Komitəsinə, Miqrasiya Xidmətinə, əhalinin Sosial Müdafiə Nazirliyinə, Kənd Təsərrüfatı İnam Kərimov və bunların təyinatı artıq görünürdü ki, bu yeniləri gəlir. Və bunlar da gələn kimi işə girişdilər. Məsələn, mənim çox gözəl yadımdadır ki, Vüsal Hüseynov Miqrasiya Xidmətinin rəhbərini şəxsən özüm Facebookda canlı yayında dinləmişəm. Və o barədə də dərhal mən bir yazı yazmışdım ki, mən səmimi deyirəm, məsələn, mənim özümə çox xoş gəldi. Ki, bu cavan adam birbaşa Facebookla, vətəndaşlarla şeyə girir, təmasa, Əli Həsənov, Əli Əhmədov deyək, Facebook saxladığı kimi yox. Canlı təmasa girir və canlı sualları cavablandırır və onu görən də görürdü ki, yəni diqqətlə izləyə baxırdı ki, suallarında cəm, səmimidir, həm də işini mükəmməl bilən adamdır. Və bundan sonra əgər fikir verdisə də, deyək, Qaçqın.com-da deyək, o qaçqınlar yataxanalar başladı yandırılmağa. Səhv etmirəmsə, deyəsən, elə Sədr Rövşən Rızaev özü bir dəfə çıxışında demişdi ki, onlar bilərəkdən yandırılır. Sonra bu da yatıq olundu. Mən yüzə öz əmin idim ki, o köhnə komandanın, deyək, açıq, aşkar müqaviməti idi və ondan sonra yenə məsələlər səngidi. Bəli ondadır ki, yeni komandanın, deyək, əlində bir məhdub orqan yoxdur. Aslında bir özür istəyirəm, tamaşaçılar üçün məlum olsun deyə. Köhnə komanda və yeni komanda deyərkən siz kimləri nəzər tutursunuz? Köhnə komanda, yəni demişəm onu, Ramiz Mehdiyev və Ramiz Mehdiyev, Abu Talubov, Əli Həsənov, çoxları, məsələn, o keçmiş Qaçqın.com Əli Həsənovı sadə bir adam sahibi. Xeyr, o sadə bir adam deyil. Ramiz Mehdiyevdən sonra mən deyərəm ki, ölkədə gücə malik, təsir gücünə malik olan ikinci adam idi. Yəni, o biri tərəfdən isə Mehriban Əliyeva, Mikail Cabbarov və bu cavanlar. Bunlar hamısı islahat komandasıdır. Yəni, onu indi biz, mən belə adlandırıram. Bədbəxtlik ondadır ki, bunların özünün mətbuat orqanı yox idi. Və bugün də yoxdur. Və bunlar gördükləri işi insanlara, əhaliyə çatdıra bilmirdilər. Əksinə, o sonuncu ki, çıxışında prezident 15 oktyabrda dedi, hə, əksinə o Ramiz Mehdiyev, Əli Həsənovun mətbuatı onların etdiyini kölgə altına alırdı. Sıfrəndirirdilər və əhəmiyyəti olmurdu. Sonra 8 oktyabrda
Yəni, mitingə, yürüyüşə icazə verməyən hakimiyyət birdən Bakı İcra Hakimiyyətinin qarşısında piketə icazə verdi. Yəni, diqqətli insanlar üçün bu bəlli idi ki, bu bir yenə islahata bir təkandır. Və bundan sonra oldu 19, ondan sonra 15-i oktyabrda prezidentin o məşhur çıxışı oldu. Və ondan sonra mən o çıxışı təqdir eləyəndə və ilaxır mənim haqqımda da çox şeylər yazıldı. Sizə ümumiyyətlə tərəfkeşlik elədiyinizi, ümumiyyətlə hakimiyyət komandasının kimin adamı yəni Paşa Evlərin, yəni İlham Əliyevin, mən sizə bilirəm. Statuslarınızda əksər vaxt buna rast gəlinir. Mən indi yəqin hiss edirsiniz ki, yorğunam. Mənim yorğunluğum bu hadisələri izləməklə, oxumaqla, deyək, təhlil eləməklə onunla bağlı deyil. Yorğunluğum o insanların bəzən, yəni mən yazdıqlarıma don geyindirməsi və təhqir etmələrdir. Mən tənqidi qəbul edirəm, amma təhqir yox. O ki, qaldı kimin adamı olmağıma, mən hesab edirəm ki, Azərbaycanda məni situasiyada çox az adamlar var. Çox az. Ona görə ki, elə islahat komandası da, müxalifət komandası da kənardan olan heç kimi qəbul etmək istəmirlər. Hər kəs deyir, mənim adamım olmalısın. Mən isə Aslan İsmayılov olaraq Azərbaycana gəldiyimdən, ilk günlərdən, mən yəni Heydər Əliyev kimi bir nəhəngin adam olmalım. Mən ol aparatında işləyəndə mən müxalifətçilik eləyirdim və ona görə də qovuldum. Ondan sonra mənim kiminsə də adamım, artıq 60 yaşında kiminsə də adamı olmağı, məsələn, məni kimi adama bu adam dəli ola ki, bu yolu seçək. Ya da, yəni, tam yaddır. İkinci də siz cavansız hamınız. Mən əminəm ki, və məni izləyən, çox vaxtda mənə ağıl verən o cavanlarla mən tənqidə açıqam və istəyərəm, öyrənəm, şərhləri də oxuyuram diqqətlə. Ona görə ki, mənim yazdıqlarım, təhlillərim də çoxlu. O sosial şəbəkədə mənim bəzən İnstagramda 80 mindir, 300 min böyük səhifədə də 306 min, yəni 307 min, o biri səhifədə 20 min, 400 mindən artıqdır. Hamısını çatdırmasam da maksimum çalışıram, oxuyam, o cürbəcür fikirləri bilib başqa-başqa istiqamətdən baxa bilər. Amma mənim kiminsə də yanında olmağımı yəqin zaman göstərəcək, siz də görərsiniz. Kiminsə də yanında olan adamın büyünlərim 3 dəfə məhkum olunmuş şəxs olmaz. Bir. İkinci, yəni bu vəziyyətdə olan adam bu cür agresiv olmaz. Yəni, bir az deyər ki, tuta bilərlər. Ona görə ki, mənim 3 məhkumluğum var, istənilən dəqiqə mən tutmaq bir problem deyil. Amma inanmıram bundan sonra olur, ona görə ki, vəziyyət həm dəyişir, həm də hakimiyyətə bu baş ağrısı lazım deyil. Bu olacaqdır, amma tarix göstərəcəkdir ki, mən nə Rauf oğlu, nə Rauf Arif oğlu, nə Mir Şahin, nə Azər Həsrət deyiləm. Hamısını yer və yer eləyəcəkdir, onu bıraxaq tarixin öhdəsinə. 15 oktyabrda prezident ilk dəfə o qədər ciddi çıxış elədi. Yəni, prezident faktiki etiraf elədi ki, iki komanda var, köhnələr, islahatçılar və mən islahatçıların yanındayım. Köhnə komanda da islahatçılara mani olur. Bundan sonra nə baş verdi? 19 oktyabr icazəsiz miting oldu. İndi onunla bağlı biz danışmış və yenə qısa bir ekskurs eləyim. 19 oktyabr mitingçiləri o cür dağıtmağa ehtiyac var idi. Həmin o hadisədən ucuzan ancaq prezident oldu. Bir də islahat komandasındır. Və mənə elə elək ki, prezident son qərarını onda qəbul elədi. Və baş verənlər, yəni o dalbadal ki, hadisələr cərəyən edir, bu hadisələrin deyək, önündə azad etmələr mənim üçün olar hamısı yəni, o qədər vacib deyil. Vacib olan Ramiz Mehdiyev. Ramiz Mehdiyevin vəzifədən azad olunması ilə bağlı bir epoxa qutardı, biləsiniz. Azərbaycan bugündən sonra keçmiş, deyək, 20-30 il ki, kimi heç vaxt olmayacaq. İstəsə də olmayacaq. Və mən əminəm ki, yaxşı olacaq. Pisə doğru getməyəcək. Amma bunun yaxşı olması üçün, mən indi yəqin çıxışımın sonunda deyəcəm, Azərbaycan ziyalılarından, tanınmışlardan, deyək, ictimai siyasi xadimlərdən, xalqın özündən çox şey asılı olacaq. Biz bu islahata dəstək verəcəyikmi? Yoxsa bu günlərim elə bugün azad olunanlar, elə bilirsiniz, onlar hamısı öz xoşunla getdi, bir onların hamısının azad olunanların prezidentlə görüşdə sifətlərinə baxın.
Nə olsun ki, deyirlər, təşəkkür edirəm, bizə qiymət verdiniz. Heç biri o qədər var dövlət yığılan yerdən getmək istəyir, öz xoşundan getməyib. Və bir şey də indi deyim, elə şərhlər dedi, şərhlərdə çoxları sual verir ki, Aslan müəllim, siz doğrudan mı bu qədər sadəlövsünüz ki, bunun rokirovka olduğunu görmürsünüz, yəni yer dəyişmədi. Nə oldu, prezidenti Ramiz Mehdiyev prezident götürdü, prezident aparatından qoydu akademiyanın prezidenti. Və təhlükətsizlik şurasına da. Üzvü. Mən sizə bir şey deyim. Ramiz Mehdiyev Azərbaycan tarixində əminəm ki, idarəçilik ustası kimi qalacaq. Yəni, hakimiyyət mətbəxinin bilicisi kimi qalacaq. 1500-ci illərdə Makiavelli olubdu, onun bir hakimiyyət haqqında əsəri də var. Mən elə elə ki, əgər Ramiz müəllim o vaxt yaşasaydı, o Makiavellidən yaxşı əsərlər yazardı. Yəni, o savadda heç kim onu iddiam edə bilməz. O köhnə qvardiyada onu qədər savadlı hakimiyyətin idarəçiliyi bilən ikinci adam yox idi. Amma onun bildiyi 50 il bundan qabaq idarə etmə sistemi idi. Və o bilik sahiblərinin, o beyin sahiblərini məhv edən bu internet oldu, qloballaşma oldu. Ona görə ki, onlar öyrəşmişdilər o qara yeşiyə və bununla əhaliyə istədiyini verirdilər, istədiyi kimi idarə edirdilər. Nə qədər, necə ki, bu Əli Həsənovun TV-lərinə paralel Facebook, Instagram, Twitter bunlar gəlmədi. Bunların artıq oturduğu ağac dibindən vuruldu. Ramiz Mehdiyev nə eləmişdi? Və indi çoxlar deyir ki, onda prezident orada formal figur idi mi? Xeyr. Amma bir şey var. İdarəçilikdə mən indi 28 yaşında məhkəmə sədri işləmişəm. Mənim 30-dan artıq işçim olurdu. 28 yaşında. Mən idarəçilik nə olduğunu mən gənc yaşımdan bilmişəm. Və bugünlərim yenə o hakimiyyəti idarə etmək eləyənlər, o deyənlər yoxdur ki, bugünlərim hansını tutaq, basaq, içəri pulunu alaq, xalqa paylayaq. Bu, bolşevik şeydir, təfəkkürü. Və onlar da doğrudan da deyirdilər ki, hakimiyyəti qasudarsa, možud upravlyati kuxarka. Yəni, Evdar xanım da hakimiyyəti idarə edə bilər. Belə bir təfəkkürlər var, amma o elə deyil. Hakimiyyəti idarə etmək çox çətindir, həddən artıq çətindir. Prezident yeni gələndə 2003-cü il, cavan adam və qarşısına qoyduğu məqsəd, özü də sizə bir şey deyim mən. 2003-cü il İlham Əliyevi, bugünkü İlham Əliyevdən daha çox reformator idi. Daha çox yeniliyə meyilli idi. Ona görə ki, hakimiyyətdə bu qədər maniyalar olduğunu təsəvvür eləmirdi. Ona görə ki, İlham Əliyev kənardan gəlmişdi, bu kuxunya, Ramiz Mehdiyev bu kuxunyanı qurmuşdu. Və bunun idarə eləni, şturmanın arxasında oydu. İlham Əliyev gücü verdi xarici siyasətə. İndi o dövrlər İlham Əliyevin idarəçilik dövrünü nə qədər ölkə daxilində, ölkə xaricində olanları bir təhlil edən olsa, o məni iddiam edənlərdən də xahiş edərdim ki, bir o dövrü təhlil edənlər. Onda görünür ki, İlham Əliyev ilin yarısını xarici səfərlərdə oldu. Ondan başqa İlham Əliyev gəlirdi işə təxminən 9-10-a işləmiş, saat 6-7-yə işləmiş, işdən gedirdi. Bu adamın ezəmiyyətlərdən baxdı, öz məzuniyyətini istifadə edirdi. Ramiz Mehdiyev saat 9-da gəlirdi işə, 11-də gedirdi. Subota bazarı bu adamın olmayıbdı. Bu adamın istirahəti olmayıbdı. Ona görə mən əminəm ki, indi bugünlərim qayıdacam yəni məsələyə ki, deyirlər ki, niyə deyək, Ramiz Mehdiyev onsuz da yaşlı idi, yəni elə bil ki, heç kim idi, bunu buradan ora devirmək. Ramiz Mehdiyevin əlindəki şturvalı əlindən alıb hara versələr vəzifəyə, mən sevinəcəydim. Yəni, o vəzifədən hara getsəydi, o sevindirici olmalıydı. Yəni, ən təhlükəsiz yerə getdi. Sonra yadıma salın, sual verin, deyəcəm ki, bu niyə köhnə komanda ərəsinə bir vəzifə verildi. Onu hökmən yadında saxla. Və bütün rayon icra başçıları, nazirləri,
hamısı bu idarəçilikdə Ramiz Mehdiyevdən daha çox çəkinirdilər, nəinki İlham Əliyevdən. Ona görə ki, bilirdilər ki, Ramiz Mehdiyev pambıqla baş kəsəndir. Mən sizə bir epizod deyim. Mən Ramiz Mehdiyevi nə vaxtdan tanıyıram? 93-cü il 18 avqustda, 17 avqustda, yadınızda da Milli Məclisdə Rəhim Qaziyev Heydər Əliyevi təhqir elədi. Mən orada çıxış elədim. Ondan sonra mən işə çıxanda Ramiz Mehdiyev özü mənə yaxınlaşıb, mənlə tanış olub. Mən ona qədər onu tanımırdım. Ümumiyyətlə, elə bir adamı varlığından da bir, xəbərdar deyil idim. Onda ümumi şöbənin müdürü işləyirdi. O sonralar oldu prezident aparatının rəhbəri. Ümumi şöbənin müdürü kimi gəlmişdi. O dövr dövlət katibi Lalə Şövkət bu aparat rəhbəri vəzifəsini o icra edirdi. Ramiz mənə çox belə gözəl qarşıladı, belə məmuniyyətlə biz birinci mərtəbədə görüşdük. Bəzi deyək öz şəxsi söhbətlər elədi ki, yəni biz bir yerdən əlaqələrimiz var, qohumlarımız var. Mən orada gördüm ki, Ramiz Mehdiyev elə bilir ki, mənim o çıxışım Heydər Əliyevlə razılaşdırılmış çıxışdır. Çoxu da bir günləri mənə iddiam eləmir ki, sosial şəbəkələrdə əsas razılaşdırılıb. Əsla. Mən o sonra onun izahatını vermişəm ki, mənim o çıxışım heç kimlə razılaşdırılmayıb. Əksinə, mən çox böyük, deyək, maniyələr dəf eləmişəm ki, gedib çıxı eləmək üçün. Buradan da indi bir daha deyim ki, o Rəhim Qaziyevin o təhqirindən sonra səhər tezdən mən getmişəm Avtomobil Bayramov şöbə müdürü idi onun yanına. Ki, mən Rəhim Qaziyevlə bağlı cinayət iş aparmışam. Şu hadisələri ilə bağlı basma o kilometrdə o dövr 7-7-7 şey var idi, hərbi hissə. Onun komandiri Elçin Məmmədovu və vzvod komandirlərini dindirmişəm. Və onlar mənə Şuşanın necə deyək, işğal olunmasını söyləyiblər. Ondan sonra mən o işdən kənarlaşdırmışam, artıq sonra apara bilmədim. Amma mən bilirdim ki, belə bir cinayətçi var Respublika prokurorluğunda və daim maraqlanırdı. Məcid Xasiyev o işi aparırdı, baş prokuror müavini onda İbrahim Tatirli idi. Hər ikisindən də tez-tez maraqlanırdım ki, nə yerdədir o iş? Yəni, rəhimlə bağlı cinayətçi nə yerdədir? Mən bunu şeyə deyəndə, Avtomobil Bayramov ki, sən prezident Heydər Əliyevdən xahiş ilə mənə parlamentdə söz versən, mən rəhmi ifşa edeyim. Onda Avtomobil Bayramov mənə deyirdi ki, aslan, özünü də məni də zibilə salma. Bəlli deyil, hələ Heydər Əliyev olacaq, ya Sürət Hüseynov, ya Rəhim Qaziyev. Həmin Avtomobil Bayramov məni 94-də işdən qovdular. Avtomobil Bayramov 2004-cü ilə qədər Fuad Ələsgərovun müavini işlədi. Mən də bu bayramda aparata yazmışdım ki, bana belə olur. Ondan sonra mən getdim Lalə Şövkətin yanına ki, çıxışa imkan verək yenə. Dedi ki, ged öz işi ilə məşğul ol. Sonra başqa bir nəfərdən xahiş elədi, həmin şəxs Rəsul Qulyevdən xahiş elədi, Rəsul Qulyev Heydər Əliyevdən xahiş elədi və mən parlamentə çıxdım. Mən o çıxışa qədər Heydər Əliyevdən üzə heç vaxt gəlməmişəm. Və hansısa danışıq orada olmayıbdır. Mən hesab elədim ki, Ramiz Mehdiyevin mənə o müsbət münasibəti onunla bağlıdır ki, o elə bilir ki, mən Heydər Əliyevi Rusiyada məhkəmə sədri işləmişəm, oradan tanıyıram. Bundan az müddət sonra o dövr indiki dövrdə elə idi. O dövr prezident aparatının işçisi indiki kimi hərəkət eləmirdi. Məsələn, mən açıq şəkildə narazılığımı bildirirdim aparatda. Narazılığımı bildirirdim, Hidayət Orucova deyirdim, Vəfa Quvizadə rəhmətliyə deyirdim, Nurəddin Sadıxov var idi, dövlət müşaviri, hərbi məsələlər üzrə gedib ondan danışırdım. Onda o sərbəstlik var idi, sonralar onlar tədricən yığışdırıldı. 19 mayda məni işdən azad elədilər. Özü də maraqlıdır ki, mənə 18 may zəng elədi Həsən Həsənov, Xarici İşlər Naziri ki, prezidentin Gürcüstana 20-sində səfəri olacaq. Sən sabah işdə ol günən, günorta sənə xidməti pasport verəcəklər. Prezidentlə təyyari ilə uçmaq üçün. Başqa, deyək, Gürcüstandan olan ziyalılar bunlar hamısı şeylə getmişdi. Avtobusdan qatarla. Mən də dedim, yaxşı. Mən gəldim, mənə dəvət elədilər ki, sərəncam, sən işdən azadsan. Və dərhal mən az qələlimdən tutub apardılar ki, seyfin açarını ver, otağın açarını ver, çıxartdılar. İki ay sonra mənə zəng elədi, Akif Murad Berdiyev. Onda işlər müdürü idi. Dəvət elədi, mən gəldim, gəldim otaqda Ramiz Mehdiyev idi.
Salamdan sonra mən şey elədim ki, Ramizla, mən işte mənim işə qayıtmaq fikrim yoxdur. Amma mənim işdən nə üçün azad olunmağımı deyim. Mənə çıxartdı, xidməti məktub göstərdi. Xidməti məktubu imzalamışdı, şöbə müdiri Avtomobil Bayram, amma indi səhv etməsə Tusi adına universitetdə kadrlar şöbəsinin müdürüdür. O imzalamışdı, iki məsələ qoymuşdu ki, bir, Aslan İsmailov xalq səhvəsi yaradıcılarından biridir, onlarla əlaqəlidir və prezident aparatında onların siyasətini həyata keçirir. İki, Aslan İsmailov prezident Heydər Əliyevin haqqında mətbuat konferansı keçirməyə hazırlaşır. Mən dərhal gülümsədim, dedim ki, Ramiz müəllim, axı siz köhnə aparat işçisiniz, siz bunu bir sırada müəyyən eləyə bilərsiniz, dövlət təhlükəsizlik xidməti var. Müraciət edin, oraya heç mən xalq səhvəsindən kimisə tanımıram. Və əgər mən deyək, mətbuat konferansı keçirmək istəmişəmsə, bir jurnalist gəlib mənə deməlidir bu barədə? Ona görə ondan sonra bizim təxminən 4 saat söhbətimiz oldu. Və bu 4 saat ərzində bir neçə dəfə Ramiz Mehdiyev mənə təkidlə dedi ki, ola bilsin, səhvdi biz yoxlayacaq və səni işə qaytaracaq, amma sən boş durma. Sən get Nazirlər Kabinetində idarə rəisi işlə. Az sonra Nazirlər Kabinetində inzibati idarə yarandı. Yaranmışdı, ondan az əvvəl yaranmışdı. Mən də dedim ki, Ramiz Mehdiyev, mən getməyəcəm. Ondan sonra Sürət Hüseynov həbs olundu. Mən onda Ramiz Mehdiyevə dedim ki, Ramiz mənim, axı siz gözəl bilirsiniz ki, Sürət Hüseynov qiyamla hakimiyyətə gəlib. Onun baş naziri olması məcbur addımdır. Və Ramiz Mehdiyev məni inandırmağa çalışdı ki, xeyr, sən düz döyürsən. O cavan kadr döyənəcək, işləyəcəkdir, ged orada həm də kömək ilə. Bacarıqlısan, gözəl bilirsən, hakim, prokuror işləyibsən, razılaşmadım, getdim. Və mənim bəxtim onda gətirdi. Mən o vaxt bilmirdim ki, Sürət Hüseynov tutulacaq. Sonra ki, Sürət Hüseynov bütün komandasından tutuldu, Ramiz Mehdiyev, bax, mənə elə bir həyat hazırlamışdı. Ondan sonra mən Ramiz Mehdiyevin bütün işlərini başladım, yəni maraqlanmağa necə işləyirəm. Ramiz Mehdiyev bu hakimiyyətə nə gətirib? Yəni, yerribazlıq. Onun məşhur Rusiya mətbuatında çıxmış bir ifadəsi də var ki, Qarabağdan oxuyanlar, Naxçıvandan siyasətçilər çıxır. Və bu tək Qarabağlılara aid deyildi, bütün digər bölgələrə aid idi. İkinci, qohumbazlıq. Əgər fikir verdirsə də, son 3-4 ili ümumiyyətlə vəziyyət gərginləşdikcə, artıq bu nazirlər, komitə sədrləri ancaq bir-birindən alıb verirdilər. Qızlarını, oğlanlarını bir-birini evləndirirlər. Bu, deyirdi ki, güc yolunla ancaq bir-bir xalqı əzmək, qohumbazlıqla, bu inzibati resurslarla idarə etmək. İslahçılar komandası isə başqa cür deyirdi. Və ona görə bu qarşı durma var idi. Sonra mənim 2005-ci ildə Ramiz Mehdiyevə açıq məktubum olubdur. 2005-ci ildə. O, mən indi qoymuşam, var səhifəmdə izləyicilər onu görə bilərlər. Ramiz Mehdiyevin Azərbaycan qəzetində iki böyük məqaləsi oldu təhsillə bağlı. Ona ki, mən də ona məktubda yazmışdım ki, təhsilin başında duran sənsə, bunu nə üçün deyirsən? Və bir şey də deyim sizə. Mən... Bugün hansı hadisə baş verir? Bugünlərin baş verənlər barədə mənim 2005-ci il 12 fevralda bir yazım var. EXA qəzetində onu mən izləyicilərdən xahiş edirəm ki, mən Facebook səhifəmdə oxusunlar. O yazı belədir də, Azərbaycanda yuxarıların inqilabı, aşağıların narıncı ovqatına cavab kimi. Rus dilində getmişdi, revolyusiya sverxu poçumu biniyyət. Mən onu Azərbaycan, Rus dillərində də vermişim. Azərbaycan dilində mən tapa bilmədim deyən. EXA qəzetində o çıxıbdı 12 fevral 2005-ci ildə. Mən onda müxalifətə müraciət eləmişdim. Gəz dostlar, bax siz 10 il Heydər Əliyevin qəbul eləmədiniz. Prezident əvəzinə, indi o yaşlı nəsil bilir, azadlıq, müsavat, prezident əvəzinə rezident yazıldı. Dedim, siz 10 il... 1001 hoqqadan çıxdınız, amma Heydər Əliyev istədiyi kimi hakimiyyəti də qurdu, dövləti də qurdu, bu separatçılığı hamısını yığışdırdı, Bakı Ceyhanı keçirdi, Avropaya, yəni Azərbaycanın müstəqilliyinin qarantı Bakı Ceyhandır. Bunu keçirdi, heç nə nail olmadı. İlham Əliyev gəlib, cavan adamdır, siz iki il bir öhdəlik götürün ki, iki il ərzində biz heç bir miting, piket eləmirik, İki il ərzində xaricdən olacaq baskılarda sizin yanınızdayıq, ölkədə ictimai stabilliyin təmin edilməsi üçün
Və üç ən vacibi, sizin o köhnə komandadan canınızı qutarın, biz onları öz cərgəmizə qəbul etməyəcəyik. Mənə hamı elə birinci dəfə onda damğa vurdu, lakin Aslan İsmailov İlham Əliyevin adamıdır. Və başqa yolu seçdilər. Nə oldu? Və onda da deyirdim ki, uduzan siz olasınız, bilin onu. Bu yolu seçərsiniz, İlham Əliyev islahata gedər. Yox, İlham Əliyev həmin komanda ilə davam edəcəkdir. Rafael Allahverdiyev işdən azad olundu, Musavat, AXCP bunun üstündə yarışa girdilər, kim öz tərəfinə çəkəcək. 2005-ci ildə Əli İnsanov, Fərhəd Əliyev və digərləri tutuldular, həbs edildilər. Müxalifət, Musavat, Cəbhə, bu şəxslər haqqında bütün ölkənin bədbəxtçiliyini yazırdılar. Ondan sonra bunları vicdan məhbus elədi. Bunlar da hər biri güclü sosial dayağa malik, böyük pullara malik insanlar idi. Və mən əminəm ki, əgər müxalifət o dövr mən dediyim yolu seçsəydi, həmin ondan az sonra Ramiz Mehdiyevdə, Ramin Usubovda bunlar hamısı gedəcəkdi vəzifələrində. Müxalifət o yolu seçmədi və başqa yolu seçdi. Ona görə də İlham Əliyev başa düşdü ki, mən bunları çıxartdıqca bunlar gedir onların yanına, sabah bunlar bir rəşim mənə aşıracaqlar. Mən niyə öz hakimiyyətimi onlara verim? Və özü istədiyi kimi idarə elədi. Və son 3-4 ili açıq aydın görünürdü ki, bu adam yeni komanda formalaşdırır, bir savaşa hazırlaşır. Savaş getdi və savaş qalib gəlindi. Amma bu hələ son deyil. Bu son deyil. Mən bir-iki dənə çox vacib məqamı ki, hansın ki, izləyicilər başa düşmür, onu da sizə izah edeyim indi. Bax, çoxlar deyir ki, Abu Talibovu, Əli Həsənovu o cür qəbul elədi, 82 yaşlı Ramiz Mehdiyevi akademiya köçürdü. Bu yer dəyişmədi. Xeyr, yer dəyişmə deyil. O adamları sadəcə küskün salmamaq, müxalifətin yanına getməyinin qarşısını almaq üçün İlham Əliyev onların hamısını yanında saxladı. Hamısı yanındadır. Bu bir. İkinci, Ramiz Mehdiyev nə qədər sağdır, onun təsiri olacaq, amma artıq şturmalda deyil. Yəni, bunlar hər biri razı, əmlakçıları özündə və mən bir gün də əminəm ki, onların əmlakçılarına dəymək olmaz. Və dəymək də lazım deyil. Ki, qoy islahat keçsin. Yenə deyirəm, o əmlak heç vaxt sıradan bir vətəndaşlara çatmayacaq. Mən buradan yenə müraciət edirəm. Əziz müxalifətçilər. Bu şans düşübdür, gəlin bunu buraxmayaq. Ona görə ki, bir gün Azərbaycanda aranı qatmaq istəyən çox qüvvələr var. Və ən əsası, mən dəfələrlə təkrar elədiyim, bizim son 25 ildə sonuncu dəfə şansımız yaranıb Qarabağ azad etmək üçün. Bugün prezidentdə bu islahatlarda dəstək olmaq lazımdır və Qarabağ problemini artıq qabartmaq lazımdır ki, biz islahatları keçirirsiniz, sizə dəstəyik, köhnə komanda nə eləmək istəsə, xaricdən kim hansı barmağı uzatmaq istəsə, biz o barmaqları kəsəcəyik. Gəlin Qarabağ uğrunda biz hamımız birləşək. Biz bunu edəcəyiksə də qalib gələcəyik. Etməyəcəyiksə də biz yenidən uduzacaq. Yenidən müxalifətin əzilməsi və xalqa veriləcək islahatlar bu hamısı tükənəcəkdir. Sonda bir şey deyim. Mən bir gün bura gəlməmişdən qovaq eşitdim ki, Ərazi İdarə Etmə Şöbəsi, Milli Məclisin Ərazi İdarə Etmə Komitəsinin sədri Arif Rəhimzadə elan elədi ki, jeklər bələdiyyələrə verilmiş. Səhv etmirəm, mən sizlə görüşdə, lap sonunda demişdim ki, əziz müxalifət, siz tələb edin ki, azad bələdiyyə seçkiləri keçirilsin və bələdiyyələrin səlahiyyəti bir az artırılsın. Artıq o artırılma məsələsində bir addım atılıbdır. Əgər jeklər verilirsə də bələdiyyə, cüzid olsa bələdiyyənin səlahiyyəti artırılır. Bələdiyyələrə tələb eləyə indi azad ədalətli seçkiləri ki, birinci insanlar seçib seçməyi öyrənsinlər, düz seçməyi öyrənsinlər, həm də seçilənlər təbliğatı aparmağı bacar, bunu öyrənsinlər. Bundan sonra hazırlaşaq 2020-ci il parlament seçkilərinə. Biz bu yolla, ingilis demiş, step a step gedəriksə də, ölkəmizi uçurumun qarşısındayıq. Biz oradan saxlayıb və diqqətimizi Qarabağ probleminin həllinə yönəltmək istəyərik. Yönətməyi bacararıq. Yox, onda yenə populistlərin, yeni Rəhəm Qaziyevlər meydana çıxacaq, İskəndər Həmidovlar, Pənah Hüseynovlar, İsa Qəmbərlər və
Növbəti 25 ili sizi gözəl, təmtəraqlı sözlərlə qidalandıracaqlar. Təşəkkür edirəm, Səmə, çox sağ olun. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı hüquqşünas Aslan İsmayılov idi. Sağ olun, salamat qalın.